Bugün tanınmış xeyriyyəçi, vətənpərvər iş adamı Mübariz Mənsimovun doğum günüdür. Azərbaycandan özəl olaraq tanınmış vətənpərvər bəstəkar Sevinç Tofiq qızı Mübariz Mənsimova təbrik ünvanlayıb. Hazırda FETÖ-PYD istintaq araşdırması səbəbindən Mübariz Mənsimov həbsdə saxlanılır. Tezliklə azad olunması arzusu ilə biz də vətənpərvər bəstəkarın təbrikinə qoşularaq Mübariz Mənsimovu doğum günü münasibəti ilə təbrik edirik. Mən Azərbaycanlıyam. Her şeyden önce Azerbaycan da dünyada tek ırk olarak kardeşi Türk milleti olduğuna inanıyorum. Türk vatandaşıyım Azerbaycanlı olarak. Türkiye'yi çok severim ve Azerbaycan'ın yaxşı da pis gününde de Türkler yanında olduğunu bildim. Bugün 22 Mart 2020 yıl tarihte dünyanın deniz semasında Azerbaycan ve Türkiye bayraklarını dalgalandıran xeyriyyəçi, halkın sevimlisi, yüksek ali değerler sahibi Palmolive Şirketler Grubunun prezidenti Mübariz Qurbanoğlu Mənsimovun mübarek günüdür. Allah'ın dünyaya bəxş etdiyi bu şəxsiyyət her mekanda öz fərqli xüsusiyyətləriyle tanındı. Bu baharı və ad gününü zindanda qarşılamaq məcburiyyətində qalmasına baxmayaraq, yenə də həyat davam edir və hər birimizin ürəyində bu xeyirxah şəxsiyyətin özünə məxsus yeri görünür. Adı kimi özü də mübariz oldu. Valideyn nəsihətini üstün tutaraq, həmişə qəlbində millətinə qarşı böyük sevgi ilə yaşayan vətənpərvər Azərbaycan övladı, xüsusi dəyər sahibi olan Mübariz Mənsimov. Ad gününüz münasibətilə sizi təbrik edir, tezliklə azadlığa çıxmanızı arzulayırıq. Dualarımız sizinlədir. Azərbaycan və Türkiyə bayraqlarını okeanlarda, dənizlərdə, limanlarda dalğalandırmaq ümidilə qısa zamanda azadlığa qovuşacağınıza inanırıq. Haqq sizinlədir. Allah sizi qorusun. Biz sizinləyik.